Salam əziz dostlar, sizi salamlayıram öz kanalımda, kanala abunə olmağınızı unutmayın. İmkanlı şəxslərdən xahişim budur ki, Xocalı muzeyinə kömək olsunlar. Qeyrətli oğlanlarıma, qeyrətli qızlarımıza inanıram. Çox sağ olun, çox razıyam. Salam mənim əziz xalqım. Bildiyiniz kimi Xocalı qətliamı zamanı ermənilər, erməni faşistləri 366-cı alayın köməyi ilə Xocalı şəhərinə hücum etdilər. Bu faciə zamanı Çox faciəvi anlar baş verdi, lakin ən böyük faciə mən 8 ailənin tamamı ilə məhv edilməsində gördüm. Məmmədov Vaqif Şükürovunun da 3 oğlu və yoldaşı bu ailələrin siyasındadır. Əzizlərim, mən bu faciə haqqında kiçik bir kitabça yazıram və o ailənin hər bir şəxsi tərəfindən öz düşüncələri barədə həmir anda öz fikirlərimi söyləmək istərdim. Və bir qısa mənim yazdığıma nəzər salın. Vaqif kişinin ürəyi tutmuşdu. O bir daşın üstündə oturaraq öz yoldaşına və Azərlə Ceyhuna siz gedin bala. Məni gözləməyən artıq ürəyim tutdu, dedi. Lakin o bu sözləri söyləyərsən çox gözəl bilirdi ki, Afilə xanım və onun tərbiyə etdiyi övladları onu heç zaman tək qoyub getməyəcək. Bəlkə də elə buna görə də biz onları bugün öz yanımızda görmürük. Lakin Vaqif kişi ən çox nigaran olduğu onun son beşiyi həmin dəqiqələrdə yanında olmadığı Niyaməddin idi. Həmin gecə Niyaməddin öz dayısı gildi, qalmışdı. Əzizlərim, Niyaməddin öz dayısı qızı ilə əl-ələ verib, soyuq qarlı gecədə meşə ilə Ağdama sarı gedirdi. Onlar düşünürdü ki, tez bir zamanda qovuşacaqlar öz ata-anası ilə, qohumları ilə. Lakin birdən Düşmən gülləsi Niyaməddinə dəydi. Onun əlindən tutan Gülbahar bunu hiss edərək çöndü və gördü Niyaməddin artıq yerdə qan içindədir. O gözlərinə inanmırdı. Gülbahar qışqırırdı, Niyaməddin, Niyaməddin, qalx! Qalx, ancaq Niyaməddin artıq son nəfəsini vermişdi. O artıq tərpənmirdi, əzizlərim. Düşmən gülləsi onu bir dəfəlik susturmuşdu. Dayıqsı qızı fəryad edirdi.
Ay qardaş, axı mən gedib sənin ata-anana nə söyləyəcəm, sənin valideynlərinə nə söyləyəcəm, dedi. Bu anda insanın tükləri biz-biz dururdu. Ancaq o xanım, o qız heç fikirləşmirdi də ki, heç düşünmürdü də ki, bir neçə dəqiqədən sonra düşmən gülləsi onu da bir dəfəlik susturacaq. Niyamətdin, niyamətdin, dur deyirdi. Ancaq xəbəri yox idi ki, 15-20 dəqiqədən sonra onun necə yerə yıxılmağını, onun necə can verməyini digər sakinlər öz gözləri ilə görəcək. Əzizlərim, bu mənim yazdığım kitabçanın bir qısa danışa da bilmirəm. Bir qısa üzürür sayın məni. Üzürü sayın və bu kitabçanı yazmaqda mənə kömək edin. Kömək edin ki, bu kitabçanı, kiçik bir kitabçanı böyük bir faciə haqqında yazım və bütün dillərə çevirək. Alman, İngilis, Rus, bütün dünyaya yayaq və mən inanıram ki, belə yazılar əsl insan olan şəxsləri tərpədəcək və erməni zülmünü digər xalqlara düzgün çatdıracaq. Bir manatdan başlayaq aksiyasına başlayıram, əzlərim. Bir ay davam edəcək bu aksiya. Niyamətdinin ruhunu şad etmək istəyən hər bir kəs bu aksiyaya qoşulsun. Aşağıda bank rekvizitlərini və kart rekvizitlərini yayacam. Bir manatdan başlayaq aksiyası bugündən başlayır. Bir ay davam edəcək. Çox sağ olun. İmkanı lap pis olan ailələr bu aksiyaya qoşulmayın. Mənim kanalıma abunə olmaqda insanları çağırın, çağırış edin, paylaşın. Bu da bizə bir kömək olacaq. Orta səviyyədə yaşayan şəxslər isə yəqin ki, bir manatdan başlayan aksiyasına qoşula bilər. Bir manat hamı tapa bilər ki, Niyamətdinin bu faciəsini gələcək tariximizdə əks etdirək. Bu bizim hamımızın borcudur. Çox sağ olun, əzizlərim.